kimi inləməz kəmən, ilk eş bitirmək yamandır yaman. Könüllər odlara qalanan zaman, ürəklər bərkiyib daş yormayın. Ay sinəmə, ya sinəmlə, bu düyüm quda gəzdi gəncliyimi. Qəm budaq budaq, həsrətdən, möhlətdən titriyən dodaq, kədərdən saxlaya qaş olmayan. Eşqimin yolu nə mənim ürəyim bir belə dolu, nə sənin ürəyin boş olmayan. Yar deyib bağlayır könlümün sazı, birdən-birə qış olmayan.